Dostlar salam, necəsiz? Qaldığımız yerdən davam edirik. Bugünkü dərsimiz törəmə dərslidir. Videolar şəklində çəkib atacam törəmə mövzusunun tamamını. İlk öncə törəmə nədir? Törəmə necə alınır? Deməli, f(x) funksiyası qısaça deyəcəm. f(x) funksiyası, f(x) bərabər də olsa x üzəri n-in. Bunun törəməsi f törəmə x bərabərdir. Üstəki n görürsüz qarşıya x-in əmsalına hasil kimi vurulması kimi düşəcək və üstdən 1 vahid çıxılacaq. Yəni misal əsnasında tamam daha rahat görəcəksiniz. Məsələn, x kubun fx bərabər x kubunun törəməsini istəyirsə bizdən. Baxın dostlar, demək 3 düşdü aşağı oldu. X əmsalı 1-dir, yəni özünə vurulacaq. X və üstdən 1 vahid çıxacağam. Bax bu uzun yazım. 3 - 1 o da bərabərdir 3x kvadratı. Məsələn buna baxaq. 3x üzeri 4. f törəmə xdir. Bunun törəməsini tapaq. 4 qarşıya hasil kimi düşsə 4ü 3ə vuracam. eləyəcək 12 x 4-dən də 1 vahid çıxacam. Da hər səfərində uzun yazmayım. 4-dən də 1 vahid çıxacam eləyəcək 3. Məsələn x üzeri -3. Yenə də dəhşəm bir şey yoxdur. Mənfi -3 qarşıya düşdü oldu mənfi -3x və üstdən, yəni lap bunu uzun yazım. Üstü -3dir. Ondan 1 çıxanda, dostlar, eləyəcəyəm -3x üstü -4. Baxın, bu aşağıda yazdığım bir iki misalın düzdür. Kitablarda düstur formasında da var. Yəni düstur Çox düstura meyl olmağı tövsiyə görmürəm. Çünki belə misallar özünüz bunun düsturun hardan gəldiyini çıxarsanız, həm sizə kömək etməy bacarığınızı artıracaq, həm də ki, yəni əzbərcilikdən canınızı qurtaracaq. Deyək x üstü 1/x dolayısıyla əm, əh, ilk mövzulardan bilirdik ki, bunu biz x üstü -1 kimi də yaza bilərik. Düzdür? Natural üstü qüvvət mövzusuna, həqiqət ədədlər mövzusunda bu barədə belə deyək də onun düsturu da var, çıxarılışı da var. X üstü -1 yaza bilərik. Burdan indi bunun törəməsini alsam olacaq yenə -1 lap görürük qəna. -1 aşağı düşsə olacaq mənfi -1 x lap uzun yazaq çıxsın üstdən üstü -1 olduğuna görə 1 çıxacam olacaq mənfi -x üstündə -2. Məsələn 1/x-in törəməsi dolayısı ilə oldu -2 -x üstü -2. Yəni bunu belə də saxlaya bilərlər, dostlar, kitablarda belə də ola bilər, yeri gəlmişsən. Yəni, belə də ola bilər. x üstü -2 1 bölünsün x kvadrat deməkdir. Yəni belə də ola bilər. Hər hal-ukarda bilin ki Yəni 1/x-in ya əzbərliyin, əzbərləmə qabiliyyətiniz yaxşıdsa nə gözəl. Yəni 1/x-in törəməsi 1/x - 1/x kvadratına bərabərdir. Hardan çıxarılışı maraqlıdırsa, yəni o zaman beləcə öyrən. Məsələn, deyək ki, <coughs> fx e, = kök6x-in törəməsini tapmaq sizdən istənilir. Kök6x-i biz bilirik ki x üstdə 1/2 deməkdir. Düzdür? Aha, ondan sonra bildiyimiz törəmə qaydasına keçəcəyik. 1/2 qarşıya hasil kimi düşəcək, oldu 1/2. Və 1/2-dən düsturun birini çıxacam. O da olacaq, görənlə davam edeyim. 1/2 x üstü 1/2-dən 1 bir çıxanda adi kəsrlər mövzusundan bilirik ki, -1/2 eləyəcək. Bunu belə də saxlaya bilərik. 1/x^-1 nə deməkdir? 1 bölünsün x^1 deməkdir. O da kök6x-ə bərabərdir. Belə dolası ilə belə 1 bölünsün 2 kök altında x. Biraz şeyə düşdü. Ümid edirəm başa düşdünüz. Təkrar deyirəm. Kök6x x^1 idi. 1/ qarşıya düşdü oldu 1 x üstündə -1. Baxın bu formaya düşdü, düzdür? Bunu sonra kitablarda və ya uxtad ki belə şəkildə çox güman saxlamayacaqlar. Ədədin üzəri, ədədin üzəri oldu, olmadı. İstənilən halda -1/2 1 bölünsün həmin ifadə, yəni 1 bölünsün x üsdü 1/2 deməkdir ki, x üsdü 1/2 də dolayısı ilə kök altı x deməkdir. Belə. Məsələn burada baxaq, təkrar. E burda olacaq. Deməli mən bunu belə yazacağam. x üstü lap burda böyük yazaq 3. 3/2. 3/2 qarşıya hasil kimi düşdü. O düşdü aşağı oldu 3/2 x. Və 3/2-dən 1 çıxdım. Doğrudur. Oldu. 3/2 x 3/2-dən 1 çıxanda eliyəcək 3də -3də 1. Doğrudur. Bu dolayısıyla, baxın dostlar, bu 3/2 qalıq yerində. Ədədin üstü mənfi mənfi olması 1 bölünsün həmin ifadədən söhbət gedir. 1x 1/3. Bu da eləyir. 2-ni 1-ə vurdum, 2. 3-ü də x 1/3-ə vurdum. Belə də saxlaya bilərəm. 2 belə olmaz əslində. Tam olaraq kök altında 3-cü dərəcədən x yaza bilərəm. Ümid edirəm aydın oldu. Təkrar baxsanız tam aydın olacaq sizə. Aha. Sabitin törəməsi. Dostlar, tərif olaraq deyək ki, sabitin törəməsi sıfıra bərabərdir. Aha, bu sıfır hardan? Yenə məsələn, uşaqlar var, məsələn, hər şey marağındadır. Tüklər demiş, mərakındadır. Belə deyək. E, sabitin törəməsi sıfıra bərabərdir. Yəni normalda Ələ biz e, çoxhədli bir əddi mövzusundan bilirdik ki, bu 3-ün yanında görünülməyən istədiyimiz halda belə deyək də buna biz birhədli dirdiyik. Niyə? Çünki ədəd və üzərində ədəd olsa məçhul və üzərində x üzərində 0 kimi bunu yaza bilərik. Düzdür? Çünki istənilən ədədin üstü 0 1-ə bərabərdir. Əgər o halukar, o qaydanı nəzərə alsaq, bu 0 burada aşağıya hasil kimi düşsə, olacaq 0 vur 3x yeni 0-dan hər nəsəki üstən 1 çıxacam. 0 da nəyə vursam eləyəcək 0. <coughs> Ona görə biz hər səfər nəbələ uzun uzadı eləmirik aşağıdakımıza. Sabitin -5i olmur. İstəyərlər bir şey olsun. Sabitin törəməsi yanında məhzulu olmayan 1 ədədin ifadə törəməsi 0-a bərabərdir. 0 Məsələn, burada misal nümunələrinə konkret baxaq. Bax 3 düşdü aşağı oldu 15x. 3-dən 1 çıxdım, elə də 2. üstə gəlsin 2 düşdü də gəldi bura oldu 6x. üstdən 1 çıxdım, elə də 1. x-in öz törəməsi 1-ə bərabərdir. 1 çıxılsın, sabitin törəməsi də. x-in törəməsi niyə 0-a bərabərsə, yenə deyirəm, üzərində 1 var yazılmayan bir 1 düşdü aşağı oldu 1 x üstən 1 çıxdım. Bu düsturun biridir. Bu birsə bu biridir. 1-dən Çıx. 1 bir çıxanda oldu 0. Yəni 1 x üstü 0. İstənilən bir şeyin üstü 0 1-ə bərabərdir. 1 vur 1. Ona görə deyirik ki, boş x-in törəməsi 1-ə bərabərdir. Bu misala baxaq. <laughs> mhm. -4 düşdü aşağı oldu. -4x üzəri -4-dən 1 çıxacam eləyəcək -5 üstə gəlsin. Üstə gəlsin deyəcəm, amma ki -3 düşdü bura dəyəndə bu qarşıya də, bu -3 bu müsbətə təsir eləyəcək, eləyəcək mənfi və 3-ü də 2-yə vuranda eləyəcək 6. X üzərinə -3-dən də düsturun birini çıxardsam eləyəcək -4. Yəni -1 bu mənfi x-in qarısındakı mənfiyə dəyəcək, olacaq müsbət x -1-dən düsturun birini çıxarsam eləyəcək -2 və sabitin törəməsi 0. Növbəti nümunə. E, belə deyək, biraz başqa formadadır. F <coughs> törəmə soruşmur məndən. Əslində burada hamsindən törəmə soruşurdu. Mən törəməni unutmuşdum, orada yazmaq üzr istəyirəm. E, belə Diferensiyel törəməsini tapıb sonra tərləməsini tapandan sonra ikini yerinə qoyun. Yəni bunun mən mənası anlamı budur. Tamam, birinci ilk f törəmə x-i tapaq. Bunun törəməsi 2, dəyəri x-in qarşısına 3ə oldu 6. Üstündən 1 çıxartdım, elə də 1 yazılmır. 2x-in törəməsi eləyəcək 2. İfadə oldu gəl belə. İndi isə f törəmə 2, yəni x-in x, x yoxdır yerinə 2 qoy. Harada x varsa onu yerinə 2 qoyacağam. Yəni 6 * 2 üstdə gəlsin 2 14-ə bərabərdir ki, ümid edirəm başa düşdüz. Yəni ədəd qoyanda ilk öncə ifadənin törəməsini tapın. Sonra x-in əvəzinə törəməni tapandan sonra x-in əvəzinə ədədi qoymaqə ehtiyac var. <coughs> Məsələn, burada da deyir f1-i tap. Hə. Belə. Yenə də eşəmiş bir şey yoxdur. 3 qarışı hasil kimi düşsə. Bax, birinci f törəmə x-i tapaq. 3 Üç vurulsun 3d2 x 3-dən 1 çıxacam eləcək kvadratı üstə gəl. Düsturun ikisi, daha doğrusu 2 düşəcək vuralacaq x-in qarşısına 1/2, x-dan da x-in üstündən də 1 çıxacam, 2-dən 1 çıxanda 1 olur ki, yazılmır və x-in törəməsi də 1-ə bərabərdir. Burdan görürsüz ki, ilə davam edə. Üslər getdi, qaldı 2x kvadratı üstə gəlsin. 2-lər getdi, qaldı x üstə gəlsin 1. Ha, indi f törəmə 1-i məndən soruşursa, x-in yerinə 1 qoyacam. O da bərabər f törəmə 1 bərabər olacaq 2 * 1-in kvadratı üstə gəl 1 üstə gəl 1. O da olacaq 1'in kvadratı. 1, 2'ni bir an ümumi cevab 4'e beraberdir. Ümid edirəm aydın olur. Ah, bu misal verelim. Demek ki böyle. E, ee, Fx beraberdir. 1 bölü x. 1 bölü x kvadratı. 1 bölü x kubudir. Dir. F1'i eh, Dostlar. Bunu, heç nə, təəssüm bir şey əslində yoxdur. X 1 bölünsün x-i mən dolayısı ilə deyirəm, həqiqət ədədlər mövzusundan, ərat ədədlər, natural üstü qüvvət mövzusundan bilirik ki, bunu mən belə yaza bilərəm. O, ixtiyar var məndə. Eyni şeyi buna da yaza bilərəm. Əgər bunları bilmirsə, keçmişdən təkrar eləyin. Bunu da belə yazdım. Aha, indi isə törəməsini tapaq f törəmə x = -1 qarşıya düşdü -1. Yəni -1-əsini yatamam yazaq -1x üstdən 1 çıxacaq eləyəcək -2. Bu -2 -2 buna dəyəcək, olacaq çıxılsın. 2 vurulsun x -2-dən 1 çıxacam eləyəcək -3. Və bu -3 buna vurulacaq, olacaq çıxılsın 3x üstündə Mənfi, -4. Biz bunu sadələşdirə də bilərik, düzdür, amma vaxt itirməyək də. Yəni F mənə <coughs> F1-i verib elə x-ların yerinə 1-i qoyum. Daha rahat olsun. Məsələn mən 1-in üstündə -2, elə -1-ə 1-in üzərində -2, daha doğrusu 1-ə bərabər olacaq. 1 vur -1 eləcək -1 bir. çıxılsın. 1-in üstündə -3 eləyəcək olacaq. Deməli 1 1-ə bərabər. Onlar hamısı 1-ə bərabərdir, dostlar. 1 Daha sonra burada çıxılsın 2 və çıxılsın 3. çıxılsın 3 burdan da bərabər olacaq -3 -6-ya bərabər olacaq cavab. -1 -2 -3 -6-ya cavab bərabər. Yəni bu ifadənin törəməsi -6-ya bərabərdir. Aha. Buna baxaq. Bu bir damcı belə deyək də biraz fərqli üsuldadır. Yəni əslində dəyişən bir şey yoxdur. X-ın qarşısında əmsal yoxdur. Yəni a əmsaldır. O a-nı mənə soruşur. Burada unutmuşam. a = sual. Törəməsini tapaq. 1. f(x) f törəmə x 2x çıxılsın. x gedəcək, qalacaq a sabitin törəməsi 0-a bərabərdir. f törəmə 2 bərabər olacaq. Hey. f törəmə 2 bərabər olacaq. 2 vurulsun 2 çıxılsın a. Bu də 8-ə bərabərdir. Yəni bunu dolayısı ilə 8-ə bərabər eləyəcəm. 4 - a = 8. a bərabər olacaq -4-ə. Belə dostlar, bu törəmənin törəmənin ilkin variantıdır. Növbəti videolarda o hasil və digər trigonometrik trigonometrik törəmə və inteqral vardır. Barədə, bunlar barədə sizlə danışacağam. Belə eləlik görüşənədək.